Azərbaycanın da bir Wikipedia qrupu var. Bu qrupa bəzi uşaq-uşaqlar yığıblar. İndi mən bu barədə danışacağım. Bu uşaq-uşaqlar nə edirlər, dəyərli izləyicilər? Bunlar götürürlər, Azərbaycandan olanların səhifələrini silirlər. Mənim şəxsən Wikipedia səhifəmi, bir uşaq var, 2001-ci il təvəllüdlü uşaq, mənə dönən atdılar və bu Azərbaycan Wikipediaçıları ilə işləyir və bunların da mərkəzi, səhv etmirəmsə, Milli Elmlər Akademiyasındadır. Nəriman Məmmədli adlı bir uşaqdır, uşaq. Bu uşaq götürür mənim səhifəmi silir və orada qeyd yazır. Bu adam ensiklopedik şəxs deyildir. Və bunun sifarişini kim verib? Mən buradan müraciət edirəm aidiyyatı qurumlara. Araşdırın görək, Azərbaycanda Wikipediaçılar birliyi var. Bunlar nə işlə məşğuldurlar? Bunlar niyə gedib ermənilərin saxta məlumatlarını silmirlər? Bunlar niyə gedib Azərbaycanın haqq səsini həmin o beynəlxalq şəbəkələrə yerləşdirmirlər? Bunlar niyə gedib bir abanın tarixi Azərbaycan torpağı olması ilə bağlı sənədləri həmin o şəbəkələrdə yerləşdirmirlər? Amma erməniyə qarşı mübarizə aparan adamları hədəf alıblar. Aidiyyatı qurumlara müraciət edirəm burada. Bildiyim qədəri ilə Azərbaycanda bu işi Milli Elmlər Akademiyasında aparırlar. Və bu uşaqlar kimdir ki bu uşaqlara bu səlahiyyət verilib ki, bunlar ermənilərlə yox, azərbaycanlılarla mübarizə aparırlar. Mən hamısına buradan müraciət edirəm. Düşmən üzərimizə gəlir. Hər gün mətbuatda Azərbaycan əleyhinə onlarla, yüzlərlə təbliğat materialları yayırlar. Amma bizimkilər burada hansı işlərlə məşğuldurlar? Onun bunun sifarişini həyata keçirirlər. 5-ci kolonun, Rusiyadan danışırıq, Rusiyanın Azərbaycan sərhədində yerləşməsindən. Bu 5-ci kolondur. Burada bunlar işləyirlər, burada bunlar məhv eləməyə çalışırlar, orada da onlar öz işlərini görürlər. Bilməlidirlər ki, Azərbaycan milli qüvvələri ölməyib ki, burada siz 5-ci kolon ayaq tutub yeriyəsiz. Bir vaxtlar yeriyirdiniz. Bir vaxtlar meydanda at oynadırdınız. İndi də nələrsə eləməyə çalışırsınız. Mən bu məsələnin üzərinə qəti şəkildə düşəcəm. Bu verilişimdə tam istəmirəm bu məsələyə həsr edeyim.